Dekabr ayının əlamətdar təqvimlərindən biri də Xristianlığın banisi, Böyük Peyğəmbər İsa Məsihin mövludu günüdür. Dekabrın 25-nə təsadüf edən bu tarix bütün Xristianlar və dünya ruhaniləri tərəfindən bayram edilir. Onun möcüzələri, çarmıxa çəkildikdən sonra insanlara görünməsi və nə vaxtsa zühur edəcəyi haqqında yəqin ki bilirsiniz. Nuh peyğəmbərdən tutmuş ilk monoteist dinin yaradıcısı Zərdüştə qədər, müqəddəs Quranı insanlara bəxş edən Məhəmməd əleyhissalama qədər Tanrının göndərdiyi bütün xilaskarların adı həmişə uca tutulub, hörmətlə xatırlanıb. Onların hikməti ayələri zaman zaman Allah bəndələrinə bir örnək olub. Məhz bu xilaskarların vasitəsilə insanlar zülmət daşıyıcılarına, şər qüvvələrə qarşı mübarizə aparıblar. Bütün mütərəqqi dinlərdə hamının bir-birinə qardaş olduğu vurğulanır. Vahid olan Allaha sitayiş edənlər arasında hər hansı ayrı seçkiliyin olması pislənilir. Lakin təəssüflər ki, zaman zaman bu müqəddəs tövsiyələrə əməl etməyənlər də olub. İncildə söylənilən düşmənini sev kəlamını, Quranda deyilən bağışlamağı bacar hikmətini qulaq ardına vurub, dinlər arasında uçurum yaratmaq istəyənlər də az olmayıb. Əfsus ki, indi də belələri var. Lakin bugünkü söhbətimizin əsas mövzusu İsa Məsih haqqında beyinlərə yeridilmiş yanlış məlumatlar barədədir. Belə ki, bütün peyğəmbərlərin insan övladı olduğu bildirildiyi halda nədənsə Həzrəti İsanı Allahın oğlu və ya Allah adlandırırlar. Hətta tez-tez televiziya ekranlarında nümayiş etdirilən filmlərdə, uşaqlar üçün nəzərdə tutulmuş cizgi lentlərində, eləcə də saysız yazılı mənbələrdə də onu belə təqdim edirlər. Əgər yeri göyü, bütün kainatı, saysız bitki və canlıları Allah yaradırsa, niyə İsa əleyhissalamı onun oğlu adlandırırlar? Axı Quran-ı Kərimdə də yazılır ki, Allah nə kişidir, nə qadın, o doğmur və doğulmur. Sizə elə gəlməsin ki, aparıcı dinlərin müqəddəs kitablarında bu məlumatı təsdiqləyən yazılar var. Əksinə, İsa Məsihin Allahın oğlu olmadığını bildirən onlarla ayə var. Çətinliklə əldə etdiyimiz həmin müqəddəs kəlamlardan bir neçəsini diqqətinizə çatdırırıq. Onları dinləməklə sizlərə də çox şey bəyan olacaq. Məsələn, Barnabas İncili 70-ci ayəsində yazır. İsa ona sən Allahın oğlusan deyən Piotra qarşı hiddətləndi, onu acıladı, ona rədd ol, məndən uzaqlaş, sən şeytansan və mənə fənalıq etmək istəyirsən dedi. Ondan sonra şagirdlərinə üz tutaraq, mənə bu adı deyənlər yazıqdır, çünki Allah mənə onlara lənət etmək əmrini verdi. Barnabas İncilinin 72-ci ayəsində isə belə yazılır. Mən bu dünyaya salamat gətirəcəyi rəsulunun yolunu hazırlamaq üçün gəldim. Ancaq diqqətli olun, o gəlinciyə qədər aldanmayın. Çünki mənim sözlərimi alıb, mənim İncilimi təhrif edəcək neçə-neçə yalancı peyğəmbərlər zühur edəcək, dedi. O zaman Andreyin, gələcəyini söylədiyim bu rəsul haqqında bizə işarələr söylə ki, onu tanıyaq, xahişinə, bu rəsul sizin zamanınızda gəlməyəcək. O gələn zaman Cənab-ı Haq insanlara acıyaraq elçisini göndərəcək. Onun başının üzərində daima bəyaz bir bulud dolanacaq. O çox qüdrətli olacaq. Bütləri qıracaq, bütpərəsləri cəzalandıracaq. Onun sayəsində insanlar Allahı tanıyacaq, onu əziz tutacaq və məni də həqiqətən tanıyacaq. Mənim insandan başqa bir şey olduğumu söyləyənlərdən intiqam alacaq. Yenə də Barnabas İncilinin 96-cı ayəsinə baxaq. Ruhumun huzurunda olduğu Allah əbədidir, diridir. Allah Tala atamız İbrahimə sənin nəslindən olan bütün insanları nemətləndirəcəyəm vədini vermişsə də, o rəsul mən deyiləm. Allah Tala məni dünyadan çəkib aldığı zaman şeytan hər kəsi mənim Allah və ya Allahın oğlu olduğuma inandıracaq. Bu lənətli fitnəni yenidən dirildəcək.
sözlerim ve əqidem elə təhrib ediləcək ki, 30 mümin ya qala, ya qalmaya. Bundan sonra Allah Teala insanlara mərhəmət edərək hər şeyi özü üçün yaratmış olduğu rəsulunu göndərəcək. Bu rəsul qüdrət sahibi olacaq. Barnabas İncilinin 163-cü ayəsində isə belə yazılıb. Səhabələrin gələcəyini söylədiyin zat kim olacaq? Sualına İsa əleyhissalam qəlbinin bütün sevinci ilə onun adı Əhməddir, dedi. Qur'an-ı Kerimin Əl-İmran surəsində 45-ci ayədə yazılır. Mələklər dedilər, ey Məryəm, Allah sənə öz kəlməsi ilə bəşarət verir. Onun adı Məryəmin oğlu İsa Məsihdir. O dünyada və ahirətdə abırlı və Allahın yaxınlarındandır. Görürsünüz, Allahın oğlu yox, Məryəmin oğlu. Yəni, Məryəm surəsinin 27-ci, 34-cü ayələrində Qur'an-ı Kerimdə belə yazılıb. Uşağı alıb öz tayfasının yanına gətirdi. Söylədilər, ya Məryəm, çox yaramaz iş görmüsən. Ey Harunun bacısı, nə atan pis kişi idi, nə də anan pis qadın. Oğluna işarə qıldı. Söylədilər, beşikdə olan bir uşaqla necə danışaq? Uşaq söylədi, mən Allahın bəndəsiyəm, Allah mənə kitab verib və məni rəsul edib, salam mənə, doğulduğum günə və yenidən dirilib qalxacağım günə. Bəli, bütün bu ayələr İsa Məsihin Allahın oğlu və ya Allah olduğunu açıq dəlillərlə inkar edir. Təəssüf ki, bunu qəbul etməyən cahillər hələ də var. Lakin biz və bizim kanalımız sizlərə hər zaman doğru olanları çatdırmaqla vəzifələnmişik. Sonda müqəddəs kitabımızda qeyd olunan İsa əleyhissalamın duasını sizlərə təqdim etməklə söhbətimizi yekunlaşdırmaq istəyirik. Ey Allah, ey bizim Rəbbimiz, üstümüzə göydən bir süfrə endir ki, bizim həm əvvəlimiz, həm axırımız üçün bir bayram və səndən bir möcüzə olsun. Sən ruzi verənlərin ən xeyirlisisən. Allah Teala bu duanı qəbul etdi və mən onu sizin üzərinizə şübhəsiz endirəcəyəm, buyurdu.